Nümayişi Azercell təqdim edir. Bakıda təşkil olunmuş təlim məşq toplantısı çərçivəsində 16 yaşadək futbolçulardan ibarət Azərbaycan yığması bugün Bakının Real komandası ilə yoldaşlıq oyunu keçirib. Qarşılaşma 2-0 hesabı ilə yığmamızın xeyrinə başa çatıb. Qolları Ruslan Abdullayev və Davud Qarayev vurub. Qeyd edək ki, bu oyun AFA tərəfindən Mərdəkandakı Dalga İstirahat Mərkəzinin ərazisində inşa olan stadionda keçirilib. Oyunun bu stadionda keçirilməsində məqsəd tikintisi başa çatmaqda olan stadionun örtüyünün UEFA-nın tövsiyəsi ilə sınaqdan çıxarılması olub. Çayı bir 10 götür gəldim.